Paytaxtda Lambarda qızıl zinət əşyaları qoyub pul götürən bir qrup sakin aldadıldığını bildirir. Məsələnin detalları ilə bağlı daha ətraflı sıradakı sujetimizdən biləcəksiniz. Lambarda qızıl qoyub pul götürdülər. Ödənişi bitirəndən sonra qızıl da getdi, pul da getdi. Paytaxtın Səbail rayonu Əhəd Yaqubov küçəsi 14 ünvanında fəaliyyət göstərən Lambarda qızıl zinət əşyalarını girov qoyub pul götürən bir qrup vətəndaş belə bir iddia ilə Xəzər xəbərin qaynar xəttinə müraciət edib. Zərər çəkmişlər içərisində Türkiyə vətəndaşları da var. İlahə Toğrul iddia edir ki, ötən ilin iyun ayında həmin Lambardla müqavilə bağlayıb və 6 ay ərzində hər ay 500 manat olmaqla ödəniş edib. Sonra 12-ci aya çatanda mənim qulağıma çatdı ki, qızıllar oğurlanıb. Mən Eldənizə zəng elədim ki, Eldəniz belə bir məsələ var, nə qədər düzdür? Dedi ki, sənin qızılların oğurlanmayıbdı. Sən ödənişini və davam elə. Mən 2 banka, ayrı banka qızıl qoymuşam. Sənin qızılların olduğu bank qalır. İlahə Toğrul deyir ki, bu ilin fevralında Lambardın sahibi Eldəniz İskəndərova tam ödəniş edib, girovunu geri götürməyi istədiyini bildirdikdə ondan 5000 manat əlavə pul istənilib. Mənə dedi ki, sizin qızıllarınız oğurlanıb. Dedim, yaxşı, oğurlanmışdısa və 9-cu, 10-cu ayın başında bu qızıllar gedibsə, necə mənlə 11-ci, 12-ci ayda faiz götürmüsünüz, ödəniş götürmüsünüz? Zərər çəkmiş vətəndaşlar içərisində İlahə Toğrulun həyat yoldaşı Bülent Toğrul, eləcə də paytaxt sakini Esmira İsmailova da var. İstersen git diyor, dava et diyor, istersen polise ver diyor. Hakkımda diyor 116 tane suç kaydı var diyor. 117 de olsa hiçbir umurumda değil diyor. 2025-ci il noyabrın 4-ü yaxınlaşmışam, qızıllarımı təhvil alam. Bundan gəlmişəm ki, bağlayam, təhvil alam. Mənə qızılların eyni şəkildə başqa vətəndaşlara dediyi kimi Eldənizə vüsailə bildirdi ki, qızıllar basqın olunub. Bura silahlı basqın olub, qızıllar oğurlanıb. Hal-hazırda qızılımın dəyəri 17 min, 20 min civarındadır. Zərər çəkmişlər iddia edir ki, qızıllarını geri ala bilməyənlərin sayı 117 nəfərdir. Lambardın sahibi Eldəniz İskəndərov iddialara belə aydınlıq gətirib. İstintaq gedir. Hələ də Nəsimin istintaqında istintaq gedir. Mən gəlib sənədləri də sizə təqdim edə bilərəm. İndi hal-hazırda orada deyiləm. 2 saata gəlirəm ora. Bugün saat 2-də vətəndaşlarla görüşüb onlara dəyən ziyanın ödənilməsi ilə bağlı məlumat verəcəyini desə də, Eldəniz İskəndərov onlarla görüşməyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Cəsarət Qəmbərli bildirib ki, vətəndaşların Lambarda girov qoyduqları qızıl zinət əşyalarının ələ keçirilməsi ilə bağlı müraciətlərə əsasında ərazi polis idarəsində araşdırma aparılır. Müraciətlərlə bağlı ərizə və izahatlar alınıb, digər sübutlar toplanıb. Əmələ hüquqi qiymət verilməsi istiqamətində prosesual araşdırmalar davam etdirilir. Sevinç Vagif qızı, Namiq Hüseyev, Xəzər xəbər. Bir daha xatırladırıq ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytenantı Cəsarət Qəmbərli bildirib ki, vətəndaşların Lambarda girov qoyduqları qızıl zinət əşyalarının ələ keçirilməsi ilə bağlı müraciətlər əsasında ərazi polis idarəsində araşdırma aparılır. Müraciətlərlə bağlı ərazi, ümumiyyətlə ərizə və izahatlar alınıb, digər sübutlar toplanıb. Xüsusilə vətəndaşlara dəyən zərərin ödənilməsi və məsələyə hüquqi qiymətin verilməsi istiqamətində prosesual araşdırmalar davam etdirilir.